Salam. İndi isə A minus B ifadəsinin mötərcə kvadratında bərabər olduğunu müəyyən edəcəyik. Bunun üçün tərəfi A olan kvadratdan, tərəfi B olan kvadratı kəsib, alınmış figurların sahələrini tətbiq etməklə verilən ifadənin kvadratını müəyyən etmiş olacaq. Burada bildiyimiz kimi tərəfi A olan kvadratdan tərəfi B olan kvadrat kəsdikdən sonra bu kvadratın tərəfin uzunluğu A minus B olacaq. Onda burada ştrixlənmiş figurun sahəsi bərabər olacaq. Böyük figurun sahəsi çıxılsın buradakı 3 figurun sahələri cəminə. Onda A minus B kvadratı bərabərdir. Alınacaq sonda A kvadratı minus 2AB plus B kvadratı. Burada A minus B vurulsun B birinci düzgünün sahəsidir. A minus B vurulsun B burada ikinci düzgünün sahəsidir. Çünki bu düzgünün tərəflərinin biri A minus B'dir. Digər tərəf isə B'yə bərabərdir. Onda A minus B'nin kvadratı bərabər olacaq A kvadratı minus 2AB plus B kvadratı üstünün almış olacaq. Təşəkkür edirəm.